Mədəniyyət xadimi, milli mətbuatımızın banisi Həsən bəy Zərdabi 28 iyun 1837-ci ildə Göyçay rayonunun Zərdabi kəndində anadan olmuşdur. İlk təhsilini ruhani məktəbində alır. 1838-ci ildə Tiflis gimnaziyasının 5-ci sinifinə daxil olur. 1861-ci ildə Moskva Universitetinə qəbul olur. 1869-cu ildə orta məktəbdə təbiət üzrə müəllim işləyir. 1873-cü illərdə Nəcəf bəy Vəzirovun rəhbərliyi ilə Mirzəfətəli Axundzadənin Hacıqara və Sərgüzəşti Vəziri Xani Lənkəran əsərlərini tamaşaya qoyur. O, Tiflisdə oxuyan Hənifə xanım adlı bir qızla ailə qurur. Hənifə xanım onun həm həyat yoldaşı, həm də iş yoldaşı olur. Həsən bəy Zərdabini tanıdan 1875-ci ildə Əkinçi qəzeti olur. Bu qəzet dünyanın hər yerindən kəndlilərin vəziyyətindən yazırdı. Seyid Əzim Şirvaninin şeirləri, Mirzəfətəli Axundzadənin məqalələri dərc olunurdu. Əkinçidən sonra Kaspi qəzeti fəaliyyətə başlayır. Həsən bəy Zərdabi pul toplayırdı. 1901-ci ildə Qızlar Məktəbini açır, sonra Bakıya köçür. Həsən bəy Zərdabi Zeynəlabdin Tağıyevlə qonşu olur, ondan məsləhətlər alırdı. 1907-ci ilin noyabrında Həsən bəy Zərdabi vəfat edir. Deyir, sizdən xahiş edirəm, məni təmtərahla dəfn etməyin, dəfn üçün xərclədiyiniz pulları mənim xalqım üçün xərcləyin.